Yenidən hazırlanan silahlı qüvvələr haqqında qanun layihəsi parlamentin iclasında ilk oxunuşda müzakirəyə çıxarılıb. Milli Məclis sədrinin birinci müavini Ziyafət Əskərov bildirdi ki, hazırda qüvvədə olan silahlı qüvvələr haqqında qanun 1991-ci il oktyabrın 9-unda qəbul edilib. Bu, həcmcə kiçik və o dövr üçün silahlı qüvvələrin hüquqi statusunu tənzimləmək baxımından lazımlı qanunuydu. Yeni qanun Azərbaycan Silahlı Qüvvələrinin təyinatı, əsas vəzifələri, idarə olunması və hərbi qulluqçuluq məsələlərini nəzərdə tutur. Qanun layihəsi 5 fəsildən ibarətdir. Burada ilk dəfə silahlı qüvvələrin, ordunun anlayışı və digər qoşun birləşmələrinin anlayışı verilir. Hesab edirəm ki, bu qanun layihəsi çərçivə qanunu olduğuna görə, gələcəkdə yəqin ki, bu qanundan çıxış edirək bizim digər qanunlarımız da olacaq və onu da qeyd eləmək istəyirəm ki, qanun layihəsinin özündə də göstərilir ki, bu qanun qəbul edildikdən sonra Azərbaycan Respublikası deməli müvafiq icra orqanı, əlbəttə bu nəzərdə tutulur ölkənin prezidenti, ali baş komandanımız, deməli onun fərmanı ilə silahlı birləşmələrin siyasi müəyyən olunacaqdır. Qanun layihəsinin ilk oxunuşda müzakirələri zamanı millət vəkili Qüdrət Həsənquliyev bildirdi ki, Milli Məclis silahlı qüvvələrə nəzarət etməlidir. Heç bir halda silahlı qüvvələr parlament nəzarətindən kənarda saxlanıla bilməz. O, qanun layihəsində silahlı qüvvələrin hərbi qulluqçularının hərbi xidmət vəzifələrinin icrası maddəsinə yeni maddənin əlavə olunmasını təklif etdi. Azərbaycan Respublikası Konstitusiyasının 54-cü maddəsinin 2-ci hissəsinə görə dövlətə qarşı qiyama və ya dövlət çevrilişinə müstəqil müqavimət göstərmək hər bir Azərbaycan Respublikası vətəndaşının hüququdur. Yəni, bizim silahlı qüvvələrin əsgər və zabitləri də Azərbaycan Respublikasının vətəndaşlarıdır. Deməli, həmin zabit və əsgərlərin də ixtiyarı var ki, doğrudan da dövlətə qarşı demək, qiyam yaxud dövlət çevrilişi cəhdi olarsa, onlar açıqdan açığa, yəni nizamnamiyə, konstitusiyaya zidd əmr və sərəncamları yerinə yetirməsinlər. Yeni hazırlanan qanundan da görünür ki, Azərbaycan ordusu Cənubi Qafqazın ən güclü ordusuna çevrilib. Milli Məclisin üzvü Siyavuş Novruzov belə dedi, bildirdi ki, indiki dövrdə bu qanunun hazırlanması və tez bir zamanda qəbuluna ehtiyac var. O, bir neçə gün öncə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının toplantısında yeni silahlı birləşmələrin yaradılması haqqında qərar qəbul edildiyini xatırlatdı. Bizim ərazimizin işğalında işğalçı dövlət Ermənistan bir əvvəzdə bu müqavilənin üzvüdür. 17 mindən artıq ordu növü artıq təşkil olunmaqdadır. Bunların qoşun növləri artıq müəyyənləşir. Və dünyada ikili standartda biz nəzər salsaq görürük ki, bir tərəfdən Ermənistan Avropa İttifaqı ilə müqavilə imzalamağa gedir. Digər tərəfdən kollektiv təhlükəsizlik müqaviləsində qoşularaq qoşun növlərinə qoşulur ki, gələcəkdə bir-birinin ərazisinə xarici müdaxilə daxil olanda müdafiə etsinlər. Yəni, budur Ermənistanın siması, ikiyüzlülüyü və ona şərait yaradanların ikiyüzlülüyü ki, həm orada buna dəstək verirlər, həm burada buna dəstək verirlər. O baxımdan da mən hesab edirəm ki, biz silahlı qüvvələrlə bağlı qanunumuzu daha dəqiq şəkildə öz həllini tapmalıdır. Millət vəkili qeyd etdi ki, Azərbaycan ordusu həm fiziki, həm də mənəvi hazırlıq baxımından yüksək əhval-ruhiyyədədir. Ölkəmizin ərazilərinin işğaldan azad edilməsinə hazırdır. Qeyd edək ki, silahlı qüvvələrə ictimai nəzarət edilməsi ilə bağlı təklifi bir neçə deputat irəli sürüb. Bizim torpaqlarımız işğal altındadır. Biz sadəcə indi təcavüzün qarşısının alınması yox, həm də təcavüzün nəticəsinin aradan qaldırılması reallığı ilə üz-üzəyik. Və ona görə də təhlif edərdim ki, məhz ordunun səviyyəsinin, hazırlıq səviyyəsinin bu reallığı nəzərə alaraq olması məsələsi də maddədə öz əksini tapsın. Çünki bu, başqa hazırlıq səviyyəsi tələb edir. Layihə səsə qoyularaq ilk oxunuşda qəbul olundu. Yaqut Abdıqızı və Fəşəxlayı Ülviyyə Sabirqızı Seymur Quliyev, CBC.